Zangazur Corridor has a big potential to become one of the extension of One Belt and One Road, and also can be part of North-South Corridor, because entering Nakhchivan, then it has already a connection, railroad connection with Iranian railroad, which can deliver goods to Persian Gulf. So Zangezur Corridor, not only for Azerbaijan and Armenia is important, but I think on global scale. Zangezur dəhlizinin açılması mütləq olmalıdır. Ermənistan bunu istəsə də, istəməsə də. Biz güclü iradə qoymuşuq ortaya. Bütün işlər plan üzrə gedir və bizim tələbimiz əsaslıdır və ədalətlidir.